Mendeki gücü oyal. Daim hareket doğu. Bison güç mendedir. Ariel Oxy derinden temizliği harekatı çerçevesinde meşeni temizledi. Sıra çetin lekeleri soyuq suda temizlemeye geldi. Ariel Oxy soyuq suda belə effektiv formulasıyla bir yumadan çetin lekeleri aradan kaldırır ve mükemmel temizliğiyle temin edir. Siz de soyuq suda yumağa başlayın, Ariel Oxy ile elektrika 60% edek qənaət edin. Soyuq suda belə ilk yumadan qüsursuz ləkə təmizliyi əldə edin. Hər səhər tezdən bir qədəm əsən, günəşin enerjisini özündə hiss edərsən, pozitivsən, uğurlu günə keçər, əsl çay. Ki var Delta, her çeşidin adı Delta, esir çayın adı Delta. Delta, güzel ehvalı sürü Delta, her çeşidin verdi Delta, esir keyfiyetli Delta. Delta, ehvalınızı değiştirecek. Berga çayları, ehvalınızı değiştirecek. Aktardığın indirim ve fürsat Saliton'dadır. Güclü performans ve 1 TB yaddaşlı Acer Notebook indi indirimle 769 manata. Notebook'la birlikte Lenovo planşetini ise 18 ayda cemi 79 manata elde edin. Fürsatlara toxun. Telefon 180. Resmi sayt saliton.az. Saliton mağazalar şəbəkəsi, Ariel, Berga çayları və Bizonun baş sponsorluğu, möcüzə yağları, bizim süfrə və Olivia zeytun məhsullarının xüsusi sponsorluğu ilə Qız Atası serialı başladı. Qonaqlığın axırında da qab yumaq olmayar da. Ha, deyirəm, yumaqdan belə halın günün xarab olur. Tez-tez qurula. Dərd ol. Amma sən canı o Alifi gördün. Kəstirmiş deyə Tamerlanın çənəsinin altın. Pul iyi gəldisə bir yerdən qutardı Alif oradadır. Az sən o şeyi deyən azdan bağlayayım. Heyifdir bu su. Tahirəni görmədin. Az girib şikayətin ağzına. Alifi bir tərifləyir, bir tərifləyir. Elə bir oğluna ərə verəcək. Şikayət də şikayət olayı. Mən başım çıxmır bu Tamerlan bu şikayətlə necə yola gedir. Onun danışığı var. Ay nəzakət. Mətbəxi özünüz belə balaca eləmişsiniz, yoxsa gücünüz buna çatır? Güyada indi. Nazik. Bu paraşoklu boş qabları başının ortasında bölərəm. Bilirsən ki, zəhləm gedir ondan. Onu cici səsində mənim beynimə salıb əsəblərimdən oynamaq. Gör, mənim xoşum gəlir. Az bəsdir də, yaş şeyin yaşla nə quruluyursan. Bir başqa dəsmal yoxdur, götür də. Niyə mənim əsəblərimdən oynayırsan? Bir iş gördü, başıma dəydi. Mama, pul. Nə pul az? Dəsmalın arasından pul düşdü. Hansı dəsmalın? Deyə bu çay dəsmalının. Hə, papağın sənə verdiyi pulları burada gizlədirsən. Bir dəqiqə dəyən görmür. Atom mənə dollarla pul vermir ki, manatla verir. Az bir dəqiqə bu çay dəsmalı mənim deyil ki, mənim belə çay dəsmalım yoxdur. Bəlkə Çingizindir. Az Çingizin pulu var, Çingizin çay dəsmalı var. Az bütün günü buradasınız siz. Tut bunu. 100% atom məndən pul gizlədir. Mən varam səndən. Vidadi. Bəlkə papağındır? Sus! Vidadi! Ay Vidadi! Keçin dayı, keç ayma.
Oy, adamın öz evi geldi, çıxdıq ha. Sabir şah, koridordakı suçulkadan yığ yine paltaları kalmasın bari de, oğurluyarlar. Diyanmayın kapının ağzında, balamsan keçin içeri. Onsuz da yorulmuşam da, Alik. Ah. Güya mama bizi qonaq çağırmışdı. Basıb mənə də işlətdi. Bak, Qələndərlə fikir ver. Tək sən işlədəndə danışmır ha, anası işlədəndə də deyinir. Fikir verirsən. Haçan evdə işləyib ki, deyinsin də. Aa, Tarix hanım. Danışma. Böyüyə cavab qaytarma. O, yarım saat yuxu yatacağı gəlir burnumuzdan gətirsin. Keçin dayısın. Ay gəlin. Demirəm ey belə yaxşı bir şey. Elə yüngül varı bir şey pişir, yeyək. Hə, düz deyirəm amma. Aa, danışdın sən də. Bir ton yemək yemişik ayman. Müsibət sözü. Mən yazıq. Mən qara gün sevindim ki, axşam yeməyini naska gedə yemişik da evdə rasxod eləməyəcəyi. Qoymursuz ey bir çömçə qabağa düşək. Mesaj gəlib sənə kimdəndir? Nə oldu, nüşdə oldu, nüşdə ahıl deyirsən? Alik. Kartundan, balansundan pul çıxıblar. Yox, bir dən gəl bura, tez ol. Burada didə. Nəsə olub ay, mən yaran qaldım. Qapını aralı qoyacağım, qulağı sarsan. Yaxı yoxdur. Onsuz da səhər hamısını ürəyin dözməyəcək, danışacaqsan. Nə dedin? Dedim ki, səhər danışacaqsan. Qızım, gəl, gəl, otur. Ayaqqabılarını soyundursun nənə. Otur, mənim ağıllı qızım. Nə ora-bura dartınsa, onsuz ki acam, ora-bura yırxalırsa daha da acıyıram. Çingiz, sənə indi elə bir xəbər deyəcəm. Acılıq nədiyə heç nə yadıma düşməyəcək. Deyəm ki, elə xəbər deyəcək ki, mənim marağımı çəkəcək, amma çəkmir, deyir mən. Çingiz, bu xəbər sənin marağımı çəkməyə bilməz. Yemək gizləyəcək. Mətbəxtdə iş görəndə pul tapmışam. Buldum, buldum. Heç kim görmədi sən o tabanda. Heç kim görmədi deyəndə ki, mama ilə bir yerdə tapdıq da. Məsələm, indi gələk mama ilə görüşək. Yenə maraqlı deyil, mənə nəsə olub. Niyə? Bu boyda bu pul var deyil, amma mən o pulun iyini hiss eləməmişəm. Yəqin, yemək iyinə qarışıb deyil, mən hiss eləməmişəm. Ya da ki, o pulun iyi mənim burnumun əhatə dairəsindən kənardır. Mənim üçün variantlar gəlmək, bilirsən nə var? Aç qulağı, eşit. Nəzakətəmlə, payatondan, matondan eləməmək üçün, bir də nə var? Deyirəm, mənim pulum deyil, gedə sən başlayırsan. Ay, o boyda pulu mən niyə aparıb sənin əlinin altında gizlədirəm, yaxın? Haa, deməli, gizlin, belə pulların olanda nəzakət bilməsin deyə başqa yerə qoyarsan, yəni də ağlın kəsən yerlərə. Yəni, qoymaram, ey. Nə? Ümumiyyətlə, İraq olsun, belə eləsəm deyirəm, ey, o mənada. Mənə bax, belə baxma, mən orada deyiləm, buradayım, nə İraq olsun, sən mənə nə variyyat gəlirsən, hə? Ay, nəzakət ki, sənin başına indi gəldi ağlıma. Bunu, nə, bax, üstümə gəlməyib, deyir ki, oğru elə bağırdı da oğrun bağrı yarıldı. Sən mənim üstümə gəlib eləməyib, sən bunu bilə-bilə çay dəsmalının arasında qoxnaya qoymuşsan ki, ora. Bacın sümbül gələndə nəzakət ağa böyrünüzdən çıxmayacaq, elə işarə eləyəsən belə bir qaş gözlər ki, orada pul var, geç götür, hə? Bu variantı da gəldi nəzakətə, bacın, bacın, bacın. Bacıma pul göndərsəm elə kartdan kartına ataram da bu. Baba, nə bu? Bu variantda var imiş. Deməli, bacıva nəzakətdən gizlin pulları kartdan karta atırsan. Aynaz, yəni sənə məsləhət eləyərəm, atası olsam deyirəm. Hə, hə. Mənim özümə də çox maraqlıdır ki, bu nə puldur, kimin puludur, bizim evdən nə gəcəyir? Şüp! Saxla, başqa şeydir. Mənə belə variantlar gəlmə, başqa şey fikirləş. Bu o deyil, Vidadi, bu o deyil. Variant gəlmə mənə. Bu variant işinə əmişə sən baxırsan. Amma bir məsələ var, da. Nə məsələ? Mən bilən, bayaq Tamirlan bəlim otaqları gəzəndə qəsdən bu pul orada gizlədib mənim etibarımı yoxlamaq üçün. Mən baxıcı uşağını oxşuyuram. Yox. Nə mənim ağıl danışsan? Nə Tamirlan? Tamirlanın bizim kuxnada nə işi? Hə? Tamirlan heç bu neçə ildə bizim kuxna tərəfə keçməyib, heç bilmir kuxnamız hansı tərəfdədir. Sən mənə ağıl danışma, Vidadi. Hadi ağılıma heç də gəlmir. Ayna, üstümə gəlmə, hə? Yaxsıra bu. Mən kim zat tapmamışsan, hep puldur. Fikirləş, sö. Ay, Vidadi. Nə olub, hə? Nə olub, Çingiz?
İtirdim. Ne itirdin? Ne ay bala? Ne itirmişsin? Ne oldu? Anama bir şey olur. İllerden, aylarla, işinden, tırnağınla. Bu yüzden, bu yüzden. Evet, yaxşı bu, bu. Kazandığım pulu itirmişim. Onu aktarıram. Komanda yığırsan? Yok, yok, yok. Komanda yığmıram. Özüm tək aktaracağım. Sadece fikirləşdim ki, aktarışı birinci sizin otaqdan başlayım. Diyan! Ayy! Keçi de, bir kəti bu. Ayy! Bu otaq sən girə biləcəyən otaq diyor. Ne kadar etirmişsən, hə? Miqdarı ne kadar? Hı? Ne kadar etirmişsən? Hı? Hı? Ne? 200. Ha, dəqiq deyir, var. Yaxınlaşır. Aha. 200. Ay, sağ ol. 20. Ha! Çaşı be. 5. Ne? 225 manat. Ha, itirmişəm deyim. Xeyr! İtirmişəm ha? 3000'di. 3000'di? 3000. İki ben necə sahilitirmişəm ya pulumu? Çingiz, ben de seni buradan qovlamağa sahilitirmişim. Eləmə. Çıx git, bir de seni ikinci mərtəbədə görmüyüm. Köşağı. Şeyde bir dakika, bir de birinci mərtəbədə senden razılaşalım. Dayan dur. Qolumu bırak. Sen kimsin, əməmişim qolunda atırsa, sen kimsin? Razılaşır. Düş şimdi nəzakət səni razılaşır. Düş, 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 düş. Düş görüm. Uy! Zavala gələsiz elə. Zavala. Zavala gələsiz elə. Məni yandıran bilirsən nədir? Mahirə, validənin adına bankdan kreditə pul götürüb. Buradan bura ana baladan söz gizlədir. Demirəm mənə ki, varam səndən Tahirə Qələndərovna. Baxarsan sən. Məni amma başqa şey yandırır. Hə. Deyim də nə yandırır? Diktarda. Problem mamavın səndən gizlətdiyi deyil. Problem sənin bacvun validənin adına kredit götürməkdir. Başa düşürsən? Eşibədiyinlə. Qulağımın pərdəsi partladı, bildim də. Lazım olsa 10 dəfə deyəcəm. Qıza hər gün bankdan zəng gəlir. Nə gülürsən? Yanmayasan səni. Deyirəm dəxtəvər deyil validə. Özüm ölüm sevindiyindən ləçəyini gündə 3 dəfə, 5 dəfə göyə atsın ki, səndən savayı onu yada salım zəng eləyən var. Halını, əhvalını xəbər alan var. Ali! Ha, bax götürüb pulu. Mama onunla validə cici baca olanda. Hə. Gör, o qədər qız yaxşılıq eləyib ona. Yenə də bəyənmir onu. Yaxşılıq eləyib, yaxşılıq eləyib. Yaxşı puldu da götürüm də qaytaracaqdı. Qaça qaçdı, qoxa qovdu. Elə də danışırsan ki, günümüzü tutulub. Vulkan püskürür. Tsunami gəlir. Dünyanın axırıdır. Alik, hə, dünyanın axırıdır. Problem də elə ondadır ki, bacın aylığını vermir. Hələ qızın adına kredit götürməyə bəs deyil, qızın hələ kreditini də vermir. Qışqırma, ye, səsi batımsan başı var. Başa düşdü idi. Düşmədin. Hər sözü də söz tapırsan, Qız elə bir kompüter deyə, enteri basan kimi papkası açılır. Bak, kızı ışırdın beni. Bu dakika ben gidip sözümü tahir edemezsem ama ben başımı balışatıp yatabilmərəm. Hara gidiyorsun? Hara gidiyorsun? Oy, oy, oy. Neyini sen ha? Uşaqlıqda karateye gitmişsin. Külpücü sümüyüm çıxdı ki. Alik, əsəbləşdirmədən mən xahiş edirəm. Səhər açılar, gedərsən hər şeyi danışarsın. İndi səs küsür. İndi istəsəm də gedə bilmərəm. Deyən, halıma yanıram indi, deyən. O xala buranı, bir təhir elədün məni. Yavaş elə incidir. Toxunma, toxunma. Uf. Qız atası. Təhminə, nə ilə geçsək yaxşıdır? Əlbəttə ki, biz onunla. Doğrudan iyi. Səbinə, sən bilərsən necə gedim. Götür bu bizonu, iç get. Hə, yaxşı. Mədiş, getmirik rayona. Taksi çağırmışam, az qalıb çatır. Taksin neyini səni? Gəl gəzə-gəzə gedək. İki dənə də bizon götürmüşəm, yorulanda deyilik. Hə, ah. Bacişka, sən tapışırmışdın ki, Ariel oksi alım. Mən də aldım, getirdim. Bilirsən, niyə məhz bu yuyucu tozdan almaq istəmişdim? Çünki Ariel Oxy soyuq suda belə effektiv formulası ilə bir yumada çətin ləkələri aradan qaldırıb parlaq təmizliyi təmin eləyəcək. Ariel Oxy ilə soyuq suda yumağa başlayaraq 60%-lik enerjiyə qənaət eləmək olur.
Bax, köynək əvvəlkindən daha parlaq oldu. Bacişka, deyirəm ki, sağ olsun, Ariel Oksi. Sayəsində paltarlarımız tərtəmiz olur, həm də ki, ailə büdcəmizə qənaət edirik. Hə, yenə Valideqildən gəlirsən də, heç evdə tapılmayab, bir xörək pişirəsən. Tarih xanım, mən Valideqilə elə-belə getməmişdim. Tapışırmışdım, bizə bizim süfrənin barbekü sousunu alsın. Axşama ət qızardacam. Barbekü sousu ət yeməklərinə xüsusi bir dad verir. Əgər evdə bizim süfrənin barbekü sousu varsa, elə mən də səninlə gedək yemək pişirək. Gedək. Nə olub Çingiz, toyda yemək yeməmsən? Yox. Niyə? Sən bilmirsən ki, biz bəynəsliyik. Bizə hər yağdan pişirilən yemək düşmür, mədəmizə yaranmır. Mən bilirəm sənin mədəvə nə düşür. Buyur, sənə möcüzə yağından pişirdiyim yeməkdən verəcəm. Yeni möcüzə yağı 100% qaradal yağından əldə olunur. Həm kərə ləzzətlidir, həm də istifadəsi çox rahatdır. Bəh. Ölürəm də bu yağdan pişirilən yeməklər üçün. Mədiş. Mama zəng eləmişdi. Dedi ki, tez yeməklər hazırlayın, süfrə açıb papa ilə gəlirik. Bacışqa, niyə nə rahatsan ki? İstanbul lahmacunu zəng eləyin, nə istəsə gətirsinlər. Doğrudan? Zəng elə, amma mamaya demə ya, deyərsən gözümüz pişirmişik. Çox dadlıdır, çox ləzzətlidir. Deyirəm, ev yeməklərinin dadı tamı bir başqadır də. Biz hazırlamamışıq ki, İstanbul lahmacunu zəng eləyib sifariş verdi, onlar gətirdilər. Dözmədin də, dedin axıram. Onda sağ olsun İstanbul lahmacun. Sağ ol, əlbəttə sağ olsun. Qız Atası serialı reklamlardan sonra davam edir. Ay, Vidadi. Hə? Mən özümə söz vermişəm ki, bir də lotariya məsələsini xatırlatmayayım. Görüm, yadına düşür ya, yox. Yadından çıxmışdı. Hala, bu lotariyanın pulu, bir də o tapdığınız pulu etibarlı yerə qoy, etməsin. 100% Tamirlan məni vəziyyə görə yoxluyur. Nə evi yoxlayacaq? Bilmirəm də, bilmirəm. İndi mən burada gedəcəm Tamirlanla görüşə, mütləq söz atacaq ki, bəs 3000 pul itirmişəm. Mən də deyəcəm, narahat olma, tapmışam. Qoy görsün, bizim nətər etibarlı ailəmiz var, hə? Qapını... İzir istəyirəm. Nə var? Söhbətinizi bölmək məcburiyyətində qaldığım üçün, deyəm mən? Dünən mən bəri fikirləşirəm ki, itirdiyim məbləq nə qədərdir? Sən deyəmə 3000 imiş, elə düppədistir demiş, 3000, bəli. Çingiz, 3000-i biz dedik, nə sənə? Sənin heç o bəybuğun baban, 3000-i bir arada görmüyüm. Görmüyüm. Gəlmüyüm. Amma yaxşı ki dedik. Yaxşı ki dedik, yoxsa mən günaha batardım mən. Boş yerə yalandan bəybuğun babamın görlandı içərdim, deyim mən. Yaxşı ki dedik, mən ona and içmədim. Hədi yaxşı, bəy. Amma bir şey deyim sizə ki, bax o pulu etibarlı əllər olaraq mənə verə bilərsiniz, saxlayım. Təbii ki, yiyəsi tablana qədər. Mən quzunu qurda tapışıra bilmərəm. Nə olar? Mən qurd olanda, verin o qurdun da əli dəyişin də o pula sahib qaytaracaq da işəcək. Çingiz! Əl demişkən Çingiz, əlim dəyməmiş, gedişindən məşğul ol. Ay, Vidadi, deyirəm elə bax, bunu nəyə bir özüm də saxlayıram ki, gedirsən apar ver bunu Tamirlanı da, balam. Yaxşı, qapını aç, yaxşı. Nə qəşəngsiz, nə gözəl tarla qızları Nə qəşəngsiz, nə şirin tarla qızları Mənim gül ətirli, çiçək qoxulu gözəllərim Sabahınız xeyir olsun Sabahın xeyirəlim Nuş, bu seni popu qurban olsun, necə şirin-şirin iştahla yiyir Məsələn, ağzı doludur, deyəli bir söz deyən oxşayır Demə şeir əzbərləmirsən, bir dənə deyilə papa üçün Çox də səhdi, mələkdir Biblərimdən də səhdir Mənim xalam... Demə təhminə. Təhminə. Ölməyimi bilmirəmi? Elə də bildim təhminə deyici. Bu nə şehirdə öyrədirlər səni yola salırlar burayı. Qan salırlar ya aliyyə, özüm ölüm.
Bu təhminə elə bilginən ki, maşadıyı baba ailəni babəlibə ocağı qurdalayır. Necə qanımı qaraqdıyı səhər tezdəni? Bəzilərinin bacısından yaxşıdır amma. Kimisə adına kredit götürmür. Kızın yanında biabır olmuşam. Olmazsan. Eşidirsən, mama gələndə danış da onunla. Amma risk edimə də, birdən davleniyəsi qalxar yaxşı. Narahat olmayın, gözəlim mən. Bəd xəbəri elə belə ehmalcam, elə öyrəşdirə-öyrəşdirə, elə alışdıra-alışdıra deyirəm ki, o adamın ruhu da incimir, ürəyini bizincə yayılır, belə yax kimi. Sən çörəyi yiy yenə. Sabahımız xeyir olsun. Ayma, deyəcəyəm belə deyəcəksən elə. Ayıbdır, özüm ölüm. Mənim dayı üzümün dayı suyu tökülüb dayı. Belə dərd, belə zulüm olar, hara deyim mən bunu? Kimdən bölüşüm, hara yazım? Qızın Mahirə, validənin adına bankdan kreditə pul götürüb. Vermir, qaytarmır. Qalmışıq belə ortalıqda. Tüstürənə, tüstürənə. Birincisi, imkan ver, salamlaşım. Qoymadın, salam. İkincisi, o qızım dediyin Mahirə. Həm də sənin doğma ha, dost doğma bacındır. Bilirəm. Üçüncüsü də, validə oca çatdırıb ki, o vaxtı Mahirə onun adına kredit götürüb, hə? Dördüncüsü də... Lazım deyil, bu gedişatla olacaq 14-cü. Deyirəm elə, belə mən yemədim, mən yemədim. Çünki bu işlərin çanağı çatlayacaq mənim başımda. Mən gətirdiyimi yiyə bilmirəm. Mənim gətirdiyim bu qazancım olur mənim üçün acı zəqqum. Yiyin. Qurtardı, getdi. Cəmaatın pulunu götürmüşsünüz, qaytarın da. Ay, başımıza dönüm. Harada yazılıb bu? Belə bir haqlıların yerinə pul ödəməlidir. Ödəmirlər, görə aylık ödəyəcək. Bu dəqiqə ölmüş də elə xan kişi. Ay gəlin, dünya dağılmayıb ki. Belə qardaşı Əlikram ölməyib. Lazım gəlsə, ödəyər Mahirənin kreditini. Gəldim, gəldim. Gəldim, gəldim. Buyur, balaşqam, buyur. Gəl deyəm, Amulya. Amulya, elə gündə gəlirsin. Xoş gəlmişsin. Yaxşı. Ay, hədi, yaxşı bu. Mahmuliyyə. Deyib. Sənə bir sualımız var. Bax, bütün günü fikirləşə-fikirləşə balaşqamla durmuşuq. Başımız xarab olub. Amma qurban, onsuz da məndən əl çəkən deyilsiniz. O sualı da verməmiş, cavabını almamış, buradan gedəsi deyilsiniz. Başlayın. Mamulya, o təyyarədə qara qutu olur, Bax, Mamulya, təyyarəyə bir şey olanda niyə o qara qutuya heç nə olmur? Olmaz ki, bu təyyarənin materialı var, onu da o qara qutunun materialından düzəltsinlər ki, ona da heç nə olmasın. Yəni, bu mənə evdar qadına ünvanlanan bir sual idi, eləmi? Üç buna baxı, gülmə. Mən bir konstruktor nəzakət olaraq deyim ki... Aha! Bax, mama qurban, sənin bu başlı materialı var, bax, bax bu materialı. Görsən, dong-dong eləyir. Ha çırpırsan, ha vurursan, ha döyürsən, sıradan çıxmır. Deməli, başlının materialı yaxşıdır. Bax, ona görə material yaxşı olmalıdır. Çox ağıllı cavabdır. Mamulya, bizə bir dənə də ağıllı cavab ver, get bizim vaxtımızı alma, çünki bizim işimizdir. Oo! Buyur, balaşqam. Mamulya, əgər balaşqamın başının materialı bu qədər yaxşıdsa, bəs niyə biz indiyənə kimi bu başla varlana bilməmişik? Niyə? Buna da cavab ver. Deyirəm ki, hərdən baş adama lazım olur. Başın materialı heç lazım olur. Əsas odur ki, bax, götür elə Atovu. Atovun ətrafına yığılan dostları. Özü bir materialdır da, düzdür mü? Bax, söhbət ondan gedir. İnsanın ətrafına yığılan 3-5 dostu o qədər ağıllı olmalıdır ki, onda insan yavaş-yavaş, pillə-pillə ağıllı insanın içərisindən varranır. Ay, sağ ol. Balaşqam, məncə bu dəfə söhbəti tutduq. Getdik, Balaşqam. Eşidirəm də sən İsfəndiyar, sən Beyəmalın qardaşı deyilsən. Ay, yekə oğlansan, deyinəyin ki, Beyəm, mən ölmüşəm ki, krediti mənim qardaşım ödəsin. Elə mamun da belə dedi. Gələn var,
problemli söhbətdən mən səni yığacağam. Oldu qadası, hələlik, oldu. Deyirəm ki, elə maman da eyni bu cür dedi. Dedi ki, oğlum Əlikram ölməyib ki, bacısının pulunu o ödəyər. Ölüb. Əlikram ölüb, eləmə, dartma qulağımı, qızarır sonra. Ölüb, sözümün dalı. Heç nə, mən də nə deyəcəm? Dedim ki, əsas borc ödənsin də, nə fərqi var? Əlikram ödürür ya da qeyrisi. Xeyr, elə deyil. Heç də elə deyil. Deyən, zəng gəldi mənə, deyən. İyi, bu da məni bezdirib. Hə? Hə, isi? Yox, bir dəqiqə gözdə gəlirəm indi. Yox, məsələ burası, baxırdım elə. Yox, yığacaqdım da səni. Deyə, bəs borc? Gəldin, Çingiz. Bəli, Nəzakət xanım. Bu kimdir? Sizin. Qəma gəl, qorxma, qorxma. O axtarırdı, o pul kimindir deyə. Mən də o pul itirən adamı axtarıb tapmışam. Deyibən, pul bu kişinindir, gəlib ki, pulunu götürsün. Sizindir? Bəli. Bəli, işin. Bir danış görək, qardaş. Nəhtər oldu, necə oldu itirdin onu? Bilirsiniz necə idi? Mən həmişə dəsmalın içinə qoyurdum pulu. Bizdə nəsillikcə bu vərdişdir. Salı bitirmişəm. Salı bitirmişəm. O, bildimi, başa düşdüm. Ora qədər anladım. Nə qədər itirmişsiniz, bəs bilirsiniz? Bəli. Bəli, işin. Ay, balam, elə deyil, bəli, bəli. Balam, nə qədər itirmişsən, gözləyirsən, o biri sualı verir. Deyilən, nə qədər idi o, dəsmalın arasında deyirsən, nə qədər pul var idi? Tam 3000 idi. 3000, bəli. 3000 olmağını 3000-di. İndi sən mənə de görün, manat idi ya dollar. Nə deyil bu? Bunu da olsun mu? Əlbəttə. Bilirəm, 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 bilirəm. 3000 manatdır. O deyil. Bu, qardaş, 3000 dollardır, dollar. Sizin deyil. Sizin deyil. Çingiz. Deyil? Yox, yox, qardaş, gəlmə səni yola salım. Yəni, zəhmət çəkib bura qədər gəlmirsən, taparsan pulovu. Gəl, gedək. Mən məhəttələm. Niyə? Ayıb olsun sənə. A, niyə? Yekə kişisən sən, utanmırsan, ha? Utanmırsan, sən mənim kimi sadəli bəynəsini aldada bilərsən. Amma nazoş kimi xanımı, qadını aldada bilməzsən. Deyib ol! Çıx gəlim. Mən sən yola salmıram, narahat ol. Niyə başlayın? Hə, ay qardaş, keçin ora. Hə, deyə oradadır. Hə, hə, ay sağ ol. Elə, qapını yuxarı deyil, aşağıda. Elə belə eləyin, qapını bağlayın, gedəcəksiniz. Ay sağ ol, hə. Ürəyim çəkildi az buna başa. Çingiz hanım. Hara qaçdı o? Hara? Qaçmayıb ki. Asmən kora pəncərəni açıb, tullanıb, gedib qaçmayıb. Bəsdə o aferist ərəvi müdafiə etdi. Təhminə, buradayam, ər-arvat yığmışam. Onun acığını da səndən alırım, saçıb qoyaram əyəmin altına. Özümü yığışdır. Pah, qaçır. Hara qaçacaq, hara? Nəzakətin əlindən ələ heç kim qaça bilməyib. Deyirəm, qaçmayıb, inanmır. Kim axtarır? Qız atası. Aylik, valideqil deydim, kondisionerə yoxdur. Bilmir, hansı kondisionerə alsın. Bilmir deyim də, indi Salitondan kondisionerə almağın əsr vaxtıdır. İstəyəyə hamı indidən hazır olsun deyə, Salitonda bütün kondisionerlər 20 ayədək faizsizdir. Canım sənə desin, Riffel, Beko, Mitsubishi, Samsung, LG, Panasonic markalarına məxsus kondisionerləri geniş çeşiddə faizsiz ya da naqd alışda indirimdən Salitonda almaq olar. Həh, necədir? Əladır, indi zəng edirəm Valiyə, nə qədər ki fürsət var, qoy gəlsin Salitona. Bildim, bildim. Bu Tamirlan müəllimlə danışandan sonra keyfim tamam pozulur da. Bax, Vidadi, sənə qəşək. 100% meyvə dilimli. Tərkibində heyva, limon otu, portağal qabığı olan Bergenjoy çayı dəmləmişəm. Vidadi, Berga çayından iç. Əhvalını dəyişsin, sənə vacib sözüm olacaq. Əhvalımı dəyişməyi bilirsən də. Həh, de görüm.
heç nə deyirəm ki, Təmirlandan şirin-şirin danış ki, vəzfəldən getməsin, vəzfə. Hə, qoçacı. Xoşuma gəldi, hə? Nədədir bu olivyan zeytunları? Öz məhsullarımızdır. Olive süfrə zeytunları Abşeron torpağında xüsusi qulluqla, ekoloji cəhətdən də tərtəmiz, heç bir kimyəvi gübrə istifadə olunmadan yetişdirilir. Özdə mama fikir verirəm, olive süfrə zeytununun hər cürəsi var. Yaşılı, qarası, tumlusu, tumsuzu. Çingiz də xoşlayır. Hə, olive zeytunlarını sevməmək mümkün deyil. Təhmiş. Hə. Deyirəm, adamın əlində imkan ola. Hə. Və götürəsən bu balışların üzərinə yazdırasan ki, vəy nəhsinin balışı, deyirəm, heç kim buna toxunmasın, əl vurmasın. Yaxşı fikir deyək, Çingiz. Bax, sən nə vaxt müdür olacaqsan, maaş alacaqsan, ha? Mən də balışların üstünə yazdıracam ki, müdür arvazının balışı, heç kim əl vurmasın. Deyirəm, sağ olsun, Suzani Baku tekstil. Bax, İstəyir balış olsun, istəyir süfrə olsun, pərdə olsun, xalça olsun, geyim olsun, ümumiyyətlə parçaya aid nə varsa, hamısının üstünə istədiyin yazını, istədiyin şəkili çap edib verirlər. Onda sən Suzani Baku tekstildən sifarişini ver, mən də gedim pul qazanmağa. Qız Atası serialı reklamlardan sonra davam edir. Hə, gəldim. Alik, gəl çıx da, haradasan, bayaqdan da sənə gözləyirəm. Öz problemlərim qutarıb ki, gedib İsfəndiyarın problemini həll edirsən. Birincisi, mənim problemim zadım yoxdur, mənim boynuma qoyma gənən. Bu, birbaşa mama ilə başımın arasında olan problemdir. Bildiyin, bu məsələlərdə mən iştirak eləmirəm. Deməli, belə oldu, Əlikram. Gəl... Necə yəni mənim problemimdir? Hə? Bacındır da, bir dəfə də qardaşlıq elə də. Danışdın da, mənim özümə qardaşlıq eləyən lazımdır. Bir də ki, iki qızdan sonra neynirdin məni, hə? Haradan sən peydi oldun özdə, lafdan ey? Haradan peydi olacaqdır? Hə? Arvadın Səbinə zəng vırdı, çağırdı. Bilseydim, bu məsələyə görə çağırıb heç gəlməzdim. Belə oldu, deməli, qaynana gəlin birləşmişsiniz. Əl bir olub, mənə qarşı təxribat aparırsınız. Bu nə məsələdir belə? Yanmışsan, sən neyi qoyub, neyi danışırsan? O boyda kreditin pulunu indi mən boynuma götürməliyəm, hə? Ağzındakı dili tərpətlə, danışla bir-iki kəlmə söz deyilə də mamaya. Yandırdın axı məni. Yox, mən Tahirə xanımın sözünün qarşısını söz qoya bilmərəm. Vat! Əgər Tahirə xanım deyirsə, sən ödə, deməli, sən də ödəməlisən. Düzdür, Tahirə xanım? Düzdür. Heç vaxt onu görməyəcəksiniz. Bildiyin nə var, nə yox. Mən getdim. Bu sizin aramızda olan məsələdir, özünüzdə həll edəyim. Hara gedirsən? Səndən soruşuram. Where are you going, Tahirə Qaləncarovna? Goodbye. Bye-bye. Mənim daha heç sözüm yoxdur sənə, Ayma. Heç sözüm yoxdur. Sabirşa, sən də bilirsən nələr var, qatı açılmayan kitab, sənə evə rəqlanırsan. Gedik, Naska gilə. Hara, xeyr ola. Necə? Mənim anam sənə pul verən deyil. Pula görə demirəmi? Naska, Tahirənin dilini yaxşı bilir. Nə deyirsən? Hə, gedirək. Əlbəttə, deyən, deyən. Aybəniz, 8 saat deyə vermişəm köynəyimi ütləsini gətirib çıxartmırı. Gətir köynəyimi çıxart, dayı, gedməliyəm mən. İşitmir Mənim günümə bax da, elə bil ki, ilviz olub ratuşkanın içinə girdi. Elə bil, iynə oldu, yoxa çıxdı. Səni yox ol, Çingiz. Sənin iyin qoxun gəlir burnuma, sən buralardasan. Səni yox ol. Bu birisini görmür, səni ərini müdafiə edir ki, sənin qız başıva. Qız. Qız başıva. Gəlin, gəlin uşaqlar, gəlin, gəlin, görün. Necəsən, Mamulya? Bu nə daz? Bunlar kimdir? De, de, sus. Cavabını özüm verəcəm. İndi deyəcəksən ki, 1, 2, 3, 4, 5. Bunlar bizim uşaqlarımızda indi xəbər tutmuşuq, hə? Nə? Uşaq, Mamulya, nə külfət? Nə? Biz dəliyi bəyəmələ deyək. Hə? Mamulya, sən demədin ki, insan varlanmaq üçün yaxşı ətrafı dostu qurğu olmalıdır. Bu da mənim qurğumdur, təzə qurğumdur. Bunlar. Bəli, bunlar. Baxçıya gedən qız. Sənin dostundur, qurğundur. Belə quruq olur, bu yaşda quruq olur.
Yolmur, Mamulya, sən demədin ki, varlanmaq üçün insanın geniş ətrafı olmalıdır, dostları olmalıdır. Bunlar da mənim dostumdur, nə var burada? Mamulya, özdə hamısından bir-bir soruşmuşam, böyüyəndə yaxşı vəzifələrdə işləyəcəklər. Ba, yaxşı vəzifədə işləyəcəklər. Yatırım da gələcəyə. Onlar böyüyəcək, siz böyüməyəcəksiniz. Ah, uşaqlar eşitməsə. Ürəklərim damısı mənim. Külümü qoyum sənin təpənin ortasına. Ortasına keçdi tərəfə. Heç nə. Uy, kuklam. Ay uşaqlar, mən baxıram hamınız çox qəşək, tərbiyəli uşaqlarsınız. Siz bunun hansı sözünə inanıb gəlmişsiniz ki, bir-bir... Bibi, bu əmin söz verdi ki, biz onunla dost olsa bizə saqqız alacaq. Saqqız alacaq. İndi o nəzakət onu saqqız kimi divara yapışdıracaq. Hə, siz deyən... Hə, buradadır, saxdı. Allah, bax, bibin sənə qurban. Get, saqqız alırsan, konfet alırsan, nə alırsan, al. Yeri get, uşaqları apar. Get, get, mənim kukla. Getsin, balam. Gedin, gedin, gedin. Gedin, gedin, bura gəlsən. Sən babşı gəl. Qız, mən, sən balaca olanda, bu balaca qız kimi. Haradasa 3-4 razmi böyük paltar alırdım ki, sevinirdim də anayam. Böyüyəcəksən, paltarı giyinəcəksən. O paltar elə də qaldı. Sən böyümədin. Səni heç böyüməyirdin. Mədinə, səni heç doğulmayaydın. Səni heç bu işıqlı dünyaya göz açmayaydın. Bildin nə var? İndi get. Get. Mənə nə məsləhətim var? Sənə nəzakət indi məsləhət görəcək. Sən deməli, bir tərəfdən əsəbləşdirirsən, Niyə ye, nə olur? Niyə ye, ətə bax ki, nəm, düyüsü ətdən çoxdur. Elə bir yalançı dolma pişirirsən. Niyə, bunu tapdım bunu? Yarpaqlara bax, nə var, elə bir əncir yarpağıdır. Bu da yarpaq olar, insaf da dilin yaxşısında. Bu qapıdır, aaa! Salam, mənə görürsən. Elə qəşəydə oturmuşsunuz. Görürsən ki, deyir ki, yemeği sizə gəlib çıxanda qaynana kürəkəni çox istəyir, canımsan. Çox istəyər də. Niyə istəməsin ki, nəzakət, Aliki? Hər işimə birinci çatırsan, hər dərdimə ağlayırsan, yanırsan. Şiir dedi yenə. Bu iş səni dilivə qurban. Bizim ama qədir qiymətimiz bilinmir də. Qızına düşdü. Himə bəddiyə görür, ana danışır, sözü batırsan qabağa. İndi onun geridir. Abi, birisi kimi vay gülüdür bu, vay gülü. Sən xəbərin yoxdur. Ne oldu? Mənim dünyam dağılıb, dünya uçub mənim başıma. Sakit otur, otur, görün bu. Ziyana düşmüsən? Hardan bildin? Sənin dünyanın uçulanda, dünyanın sənə dar gələndə o dəqiqə bilinir ki, nəsə burada pul məsələsidir. Şuan təsəvvür edirsən. Ay, mən deməli bilsən, nə olur? Görürsən, danış. Qoymur, mən bir dodaq tərpəşdirməyə qaynana inanı. Danışıram. Hə, de görüm, ay qız, hə. Deməli, bir nəfərin başçısı, mənim də baldızım Mahirə xanım. Hə, neyliyib? Valiyanın adına kredit götürüb, mama. Sonra? Diyandı. Sonra? Dalı da dinləndə. Pulu, pulu. Ödəmir, pulu qaytarmır bankə. Tahirə Qələndarovna nə deyir bu barədə? Elə dərdimiz elə odur da, elə mamadan şikayətə gəlmişəm sənin üstü və özüm ölüm. Dalı da dinləndə. Nə deyim? Mama, Tahirə xanım da deyir ki, pulu siz ödüyün. Of. İnan da bezdim, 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 bezdim. Nə olub, ay? Diyan da, mən soruşuram da, Diyan da, qoymur, Özümün problemim var. Nə olub, Əlvin üçün saxla, bunu qoyura. Deyir ki, yerində, divarında qulağı var. Alik. Ay, can. Mama, evdən sahibsiz pul tapıb. Pı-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 ı
qədərdir, nə qədərdir? 3 manat 30 manat 300 manat 3000 Nə oldu? 3000 Hə, hara getdi? Diyan, diyan Nə oldu? Boğazım qurudu, diyan, diyan, danışma Diyan, diyan, danışma Nə oldu? Hə, otur Təxsi, bütün çiləri üstümüzə Nazika Mən Danışmırsan, hə? Danışmırsan, hə?
yanan yerde loya düştüm. Mən de o kadar pulunu inir, danışmırsınız siz de. Üveyim çekildi benim. Mənim deyim, mənim. Mənim. Hardandır sana o pul? Kimin puludur? Bir dakika, ben hiç uzunlar bilmirəm kimin puludur. Ola bilməz. Gör ne deyirəm? Aha, bilsəm sənə nöş deyirəm, sahibsiz deyirəm, Allah. Bunun da Allah, filan kəs, götür pulumu. Deyirəm ki, pişim-pişimdən de olsa, ama o çağır bura, Tahirəni. Ay, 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 danışdın. Nə danışırsan, yerlə göy birləşə. Tahirə Qələndərovdan iki parmağını bir başmağı... Ayaq olar. Mən nə dedim? Parmaq nədir? İki ayağını bir başmağa diriyən, amma ayağını bu evə basmaz. Gəlməz. Kimə desən ki, baldız gəlinin rəfiqəsinin adına kredit götürüb adama gülərləri? Bunun ancaq bir dənə çıxış yolu var. Sən bağlayırsan borcu? Mən nüş bağlayıram. Boşanırsız öz-özünə bağlanır. Qulaq as, mən səni ona görə çox istəyirəm ki, səndə bu qohumcanlıq hamıdan çox deyir mən. Ər desin, arva tərifləsə. Arva desin, ər tərifləsə. Sus. Səylə sonra varam əli. Canım. Tahirə. Əşi, sən də qolunu çək bu tərəfə görüm. Elə bir ki, asan xidmətdə bu üçün pasporta şəkil çətirirlər. Sakit dur, gör. Gör, nə deyirəm. Mənim bu qızım Səbiş, sənin o qızım Mahirəyə görə. Ay, balam, niyə biyabır olmalıdır? Hansı zaman edə yaşayırıq, ay, balam? Biyabır niyə ol? Dağ kimi qardaşı var. Verəcək də Mahirənin borcunu. Ali. Az Alikin pulu var. Oh, sənin dili və qurban olum elə mən. Nə ürəyimdən düdüm. Səbinə versin də, baldızı döyür. Tahirə xanım, mənim ona verəcək pulum yoxdur. Sən də bana mənim ürəyimdən düdün, olan şeydən danış. Mənim də pulum yoxdur. Səndən heç umman da yoxdur. Umman ki? Yəqi deyən görməyin. Bu deyir məndə yoxdur, o deyir məndə yoxdur, bunda heç yoxdur. Məndə ümumiyyətlə yoxdur. Nöqş vermirsən, qızın da. Buna bir şey lazım olanda anası ölmüş eləyir. Hər şeyi mən eləyirəm, qızın deyir, düş qabağa da, ödə. Bunlarda olmayan da, səndə olmayan da məndə hardan olsun? Qoca arvadan pensiyaya baxıram. Ələrdə, də Tayxan, yaxşı da lazımdır. Biz bilirik kim nə var, nə yox, nə hansına qədər. Də yaxşı. Tayxan xanım, onda nəyə deyin də? Deyirəm də, deyirəm nəyə, qulaq asan yoxdur ki. Az deyə, axırıncı sözü deyə görə, hə, nə, nə? Boşansınlar. Sələm qutardı! Kimin həvəsi var, hamı danışdı! Elə bil bu evin sahibi yoxdur, elə bil bu ailənin böyüyü yoxdur, elə bil bu ailə fındıq ailəsidir! Fındıq nə də? Ay, nəzir! Bəli, bir dur! Məni çağırır, sən hara, nəzakətsən? Bəli. Nəzakət çağırır. Nəzakət xanım, siz çağırırlar. Gəldim, eşitdim, səsivi, eşitdim. Nə oldu? Nə oldu Vidadi müəllim? Ürəyimsiz miydə? Bilirəm. Teymurlə müəllim deyib ki, o puldan bu qədərini ver Çinaya. Sus, sus da, bir sus da. Ağzını bağla görək nə oldu? Getdin, Tamirlan. Mən elə bir Tamirlan. Söhbəti nə taraşdın? Heç nə. Heç nə? Dedim, Tamirlan müəllim, mənim ehtibarımı yoxlamaq üçün nəyə ehtiyac vardı ki, mənim evimdə pul gizlədirdi? Mən pulgir adam deyiləm, dedim. Deyil. Heç olmasa utandı mı? Bu üz, bu sıfat bir qızardı mı? Onda belə bir sifət var ki, elə utansın da. Həbirdən. Dəyə gəlir. Utansaydı, o pul burada nə gəzirdi? O pul burada niyə gəzirdi deyib. Həbirdən görür. Dəyən görür də bu. Həbirdən görür. Hə. Dedi ki, Vidad, sən nə danışırsan? Mən elə iş görərəm. Hə. Bəs mən elə bilirəm. Sən məni yaxşı tanıyırsan, sən demə heç məni tanımamışsan. Danışdı da, tanımamışam. Mən bütün əsəblərim oyanır, bu Tamirlan bunu 5 ildir, 10 ildir bir yerdədilər, bu kişi bunu tanımadı, vəzifədən də heç nə demədi, eləmi? Yox, dedi ki, mən elə bildim ki, biz bir-birimizi yaxşı tanıyırıq, sən demə heç tanımamışıq. Düzəməlli tanıyarıq bir-birimizi, sonra vəzifədən danışarıq. Çəmizmişim, seçdən. Nəzəkət xanım, sizi bir deyək olar. Nə?
Gel buraya. Ne olur ki? Biraz da gel. Gırık da gel. Evet, geldim de buyur. Siz ağırlı kadınsınız. Mənə elə gəlir ki, sizin həyat yoldaşınız ağzın danışığını bilmədiyinə görə biz yenə vəzifədən kənar qaldıq. Deyir mən. Danışdı da. Sən bura gəl. Desə, yaxşı da buraxdınız məni ora burası. Mikro, mənim vəzifəyə getməyimdən sənə nə? Sənə nə? Sənə nə? Əzəkər, görürsən nə bu pula görə başımıza gələnlər? Sən onu bu nə oyunudur düşdü? Sən bu onu kimin puludur? Nazı bunu axtaracaq. Nazı bunu yerin deşiyindən də olsa araşdırıb sahibini bulacaq. Sən belə elə. Nəyə dayanmışıq burada? Nəyə dayanmışıq? Bir iclasdır. İşdə. Sən soyun. Hə, soyun. Çıx rahat-rahat dincəlsən. Yuxarıda dincəl yenə. Yuxarıda. Yo, ora yuxarı deyib. Burada sən dincəlirsən. Ora get dedim sənə. Ay sağ ol. Biraz da cəld ol. Yavaş yavaş. Ağzıva gələni deyirsən qaynata var. Mən dinmirəm. Sən öl belə vuraram, divara yapışarsın. Şəklə bax. Bəli. Mavidir, onlar qıpqırmızı sifətində. Bildin nə var? Nəzakət qar. Deyirəm, bəlkə o pulu etibarlı əllərdə olsun. Yəni sizin əlinizdə. Bayaqdan fikirləşirəm. Hə. Sizin boşanmamağınız üçün bir dənə səbəb axtarıram. Tapa bilmirəm. Boşan nə Ali? Boşanın getsin. Elə hər şey boşan, belə boşan. Bacı, bu da bacı. Hə. Yerimi bil. O evdə yerimi bil. Naska, ümumiyyətlə mən başa düşə bilmirəm ki, bizim ailə məsələsində bu ər-arvadın nə işi var? Bacısı deyiləm. Baldızım deyiləm, mən. Bacı oldu. Qulaq gedib dağılır. Mən çay dəsmalım burada nə edir? O. Tarıxam sizin deyil ki, mamanındır. O gün aş qazanını evə aparırdım, buna bükmüşdüm. Dünən də elə qonaqlıqda gətirib qoydum yerinə. Səhv gətirmisən, o mənim çay dəsmalımdır. Arasında da pul var idi, planı. Elə arasındadır. Bəri. Hə, bu deyil pul. Ayma, sən... Məndən xəbərsiz pul yığmışsan, Ayma? Cəmi cümlətanı 3000, 3000 dollardır. O belə qəfi. 3000 dollar? Ay, sağ ol. Ver. Döş verirəm. Ay, pensiyonerka, nə oldu? Bayaqdan qəpi danışırdın, pulum yox, belə ilə. Xeyr, alam, ama qurban. Aparsan, verirsən o validənin. Özünə, bu bankda nə haqq hesabı var, hamısını qəpiyinə kimi ödəsin. Qoyma, qoyma. Pensiyaya babiyam, köpüyünə ne belə qəpi yığmışam. Heç özümə xərcləməmişəm. Can, can, yox, mənim sənə maraqlandırdı. Sən indi qəpiyə qaytaracaqsan borcu. Heç artıq qalmır, Səbişa. Yox, qalmır, Alik. Səbişa, sən... Ağıllı baldızqa sən. Deyirəm, mən bilirəm ki, onu daha yüksək yerdə harada götürürlər. Deyirəm, gedək o pulu verək dəyişək, amma orada 70 qəpik mənim olsun. O, yenə qarışdı, yenə qarışdı. Bu da sizin yaylığınız. Tahirə, durun gedin. Ayma, sənləndir. Elə səndə, marş, anabala. Mənim, marş, durun. Dur, Ayma, dur. Onsuz da yol üstündə edirək, gedirdik. Durun. Pulu vistəkinən. Validə ölsün, validə. Pulu vistəkinən. Dur. Mahnı sözlərini hər iş onuram. Necə deyək? Gəl, nə? Gəl, bizə. Gəl, bizə. Ya, bu kim oxuyur da? Hüda, deyil o vaxtı. Bunu yaxşı xanəndələrin hamısı oxuyur. Qurbanam o qaş. Oxuyurdu, nəyə mənim üçün o vaxtlar? Ay, dağlar çəndən. Dağ vaxtıdır, gecə vaxtı səndə. Yazın günüdür, hə? Deyirəm ki, Hüda, deyil. Yaxşı oldu, ye, bax, o pulun elə Tahirəyə məxsus olmağı lap belə yerinə düşdü. Əl oldu, yaxşı ki, Tahirə. Doğrudan yaxşı oldu.
Ama neye göre diyorsun? Nesi problemler vardı? Yok yok, problem değildi. İş burasındadır. Bilsen ne de. Bu Mahire yoktu. Sevişin baldı. Alik'in bahçesi. Ona pul lazım idi. Hmm. Yazıktı da. Eğri de ki işi yok, gücü yok. Ondan bundan ile ancak pul, borç götürür. Heç ne. Ona verdi. Ona verdi. Halal pul itmir Vidadi. Halal pul itmir. Nazlı, ben de fikir öldürmüştük. Doğrudan öyle değiller. Diyelim de halal pul. Nazım, niye okumadın? Mahnının dalı gelmedi. Dayan görüm. Gözüme nesi şey değdi. Ha bu benim köyneğimi haratırsan, ne yıkırsan bunlar buraya? Direkt dayan görüm. Ne yapıyorsun ha? Ha, ne kadardı? Nazım, o pula değme. Bir dakika dayan, bu pullar kimindi? Bu pullar hardandı? Nazım. Benim değil. Nazım. Senin değil, kimindi ben? Nazım, ben vurmadım, pula... sen yıkmadın. Ay Nazım, o pula değme diyelim. O ne Tamirlan koy buraya, ne de ki Tahir'e hanım. Kimindi? Koy oraya. Neser yandı kimindi? Ben üstümü değişende koymuştum. Neye koymuşsan? Benden cüzdücü. Ay buram evimin içinde de pula ara koymalı. Bir dakika ya. Görmeyin, benim desmallarımın plastinaların altında bu gizli sakladığın pul. Ha, ay ki köyneğimi aktaranda koydum da, hanım hem köyneğe. Senin köyneklerin buradadır. Zadi ben, senin köylelerin buradadır. Dedim, ne puldu bu? Ay, ne puldu? Ben başa düşebilirim. Cimin pulu de, pul harlar mı alırdı? Kışkırma benim üstüme Vidadi, cim vurar tepeme. Oy. Hala gedirsen. Neyinirsen sen? Oh. Hara gedirsin? Ne inirsen sen? Ben sen ne inirsen? Körpücü sümüyümsün. Hara gedirsin? Oy. Ne inirsen aydasın? Uşağılı da karate. Bu evde niye gidelim ben? Ben gelirim. Dayak görürüm. Dayak görürüm. Meyle gel ki bu bir daha demeyelim. Ağzın danışığını bilmedi. Bir de gelin. Bir kırık da gelin. Bir kırık da gelin. Divan! Hayır. Ben geçeyim. Keçi gibi oldum. Süper eledim. İnanırsan dünya uçur benim elim başıma. Ben de kez ona. Deyirəm. Tahirə kalendarında iki parmağını, yok iki ayağını. İki parmağı çıxdı. Saliton Mağazalar Şəbəkəsi, Ariel, Berga Çayları və Bizonun baş sponsorluğu, Möcüzə Yağları, Bizim Süfrə və Olivia Zeytun məhsullarının xüsusi sponsorluğu ilə Qız Atası serialı başa çatdı.